Ağstafa rayonunun Dağkəsəmən kəndində qadın həyat yoldaşını qətlə yetirib. Hadisə rayonun Dağkəsəmən kəndində qeydə alınıb. Kənd sakini 37 yaşlı Aynur Abdullayeva, həyat yoldaşı Qazax rayon sakini 38 yaşlı Elvin Abdullayevi qətlə yetirib. Qadın ərini yataqda yatarkən balta ilə boyun nahiyəsinə zərbə endirərək öldürüb. Hadisəni törətməkdə şübhəli bilinən Aynur Abdullayeva Ağstafa rayon polis şöbəsinə gedərək əri Elvin Abdullayevi qətlə yetirdiyini etiraf edib. O, hadisəni həyat yoldaşı ilə aralarında ailə daxili münaqişə zəminində yaranan mübahisədən sonra törətdiyini bildirib. Qonşuların bildirdiyinə görə Elvin spirtli içki alüdəçisi olub. Səhər etə yas yerində, burada məhəllədə yas yerində orada işdi. Heç belə bir haqqı olur. Vallahi heç inanmağımız da gəlmədi ki, yani belə bir şey olur. Yani o elə bir ailədirlər ki, yani vallahi hamd olsun heç demək. Ona da maciz qalırsın söz qarşısında. Faktla bağlı Ağstafa rayon prokurorluğunda araşdırmalara başlanılıb. Qeyd edək ki, Elvin Abdullayev Fövqəladə Hallar Nazirliyinin Yanğından Mühafizə Xidməti Ağstafa rayon Yanğından Mühafizə hissəsinin əməkdaşı olub. Cütlüyün 3 övladları da var. Ayşə Məmmədli, Kamran Əşqiparalı, Rüfət Tağıyev, Dünya TV.